Değerli izləyicilər, videonu bəyənib kanala abunə olun ki, hər kəs son xəbərlərdən anında məlumatlansın. Aysun İsmailovanın əri, tanınmış vəkil Ramil Vəliyev sosial şəbəkədə paylaşdığı video ilə müzakirələrə səbəb olub. Ramil Vəliyev sosial media hesabından "Xəyanətin kölgəsində sevgi olur" adlı mahnının müşahidə ilə video paylaşıb. İzləyiciləri isə bu paylaşımdan sonra bir sıra iddialar irəli sürərək müğənninin onu aldatdığını və ona görə ayrılıq olduğunu iddia ediblər. Mahnının sözləri belədir: "Xəyanətin kölgəsində sevgi olur, yalanlar əsir edir, ürək dolur. Zamanla bu acı sönər bəlkə, amma izi qalır qəlbimizdə. Hər şey dəyişdi, bir vaxtlar sevdiyim üz, indi yad kimi sözlərində gizlidir xəyanətinizi." Xatırladaq ki, müğənni Aysun İsmailova və həyat yoldaşı bir müddət öncə boşanmağa qərar veriblər. Bu barədə Ramil Vəliyev məlumatı təsdiqləyərək bildirib ki, boşanmanın səbəbi onun kobud və soyuq xarakteridir. O həmçinin qeyd edib ki, hər iki tərəf nikahın pozulması üçün mediasiyaya müraciət edib. Aysun İsmailova isə sosial media hesabında açıqlama yayaraq övladının gələcəyini nəzərə alaraq ailəsi ilə bağlı danışmaq istəmədiyini bildirib və mediadan bu mövzuda suallar ünvanlanmamalarını xahiş edib. Qeyd edək ki, cütlüyün Sevgi adlı bir qızı da var.